Əməkdar artist Mətanət İskəndərli ilk dəfə koronavirusa yoluxanda müğənni Şəbnəm Tovuzluya zəng edib. Sözü gedən videonu sizlərə təqdim edirəm. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. O gün özümdə olmamışam. Mən inanırsınız ki, mən birinci özümə gələn kimi Şəbnəmi yığmışam. Allaha and olsun. Birinci özümə gələn kimi Şəbnəmi yığdım. Dedim Şəbnəm, mən indi özümə gəldim. Gördüm ki, Şəbnəmdən mənə mesaj gəlib. Açdım, dedim Şəbnəm, bax bu dəqiqə özümə gəlmişəm. Elə bilirəm ki, dünyaya yenidən gəldim. Dedim, ilk dəfə səni elə ki, ikinci dəfə dünyaya gəldim. İlk dəfə bunu unutmam, mən səni yığdım. Yadında da Şəbnəm, canım. Şəbnəm mən balamdır. Onu mən ülkərim qədər çox istəyirəm. Allah hamınızı qorusun. Can, mən Canan xanım, təşəkkür edirəm. Çox sağ olun. Səriskan əməkdar artisti bizimlə bərabərdir.